Xüsusi sponsor Azərçay. Növbəti gündür Vilniusda. Gedirik hara Səməd? Trakay qəsrinə gedirik inşallah. Buradan 30 kilometr uzaqlıqda yerləşir. Şənbə günüdür. Yollarda maşın çox deyil. Və ən əsası da yollar təmizlənib. Bəli. Gecə qar yağmasına baxmayaraq. Yəni bu ölkədə bu dəqiqə 3-4 dərəcə şaxta var, amma yollar sürüşkən deyil. Trakay Vilniusun qərbində yerləşən balaca bir şəhərdir. Bura göllər arasında olan qəsrinə görə məşhurdur. Şəhər və onun ətrafında 200-ə qədər göl var. Bunlardan biri Tatar gölüdür. Niyə belə adlandırılması barədə bir qədər sonra. Nəhayət gəldik, çıxdıq Trakay qəsrinə, hörmətli dostlar. Görürsünüz necə möhtəşəm bir tarixi kompleksdir. Orta əsrlər yadigarı, düzdür, üzəri daha sonra çox tikilib, bərpa olunub. Amma o dövrün möhtəşəmliyi, o dövrün o tarixi hadisələri bunun divarlarında, daşlarında yaşayır. 15-ci əsrdə inşa olunub bura və bu ərazi Vilniusdan 28 kilometr uzaqlıqda yerləşir və həmin o zaman yaşayan Krım tatarları bu günümüzə gəlib çatmayıb. Çox az bir hissəsi, 1000-2000 nəfər yaşayır hazırda bu ərazidə və bu kompleksdən mən Kazanda görmüşdüm Səməd. Belə bir yer görmüşdüm və orada tatarlarla bağlı idi. Və mənə bilsin nə maraqlıdır qardaş. Tatarlar indi Kazan harda, Krım harda, indi Litva harda? Nə əlaqəsi var? Coğrafi olaraq o zaman Litvanın ərazisi ora yaxın olubmu, yoxsa necə? Yox, coğrafi olaraq yaxın ola bilməz, hərə öz ərazisində olub. Sadəcə o ərazilər böyük Litva knyazlığına daxil olub və Litvanın o dövrdəki ərazisi indiki ərazisindən 10 dəfə, 15 dəfə böyük olub. Hara qədər gedib çatıb? Qara dəniz sahillərinə qədər gedib çatırdı və Ukrayna, Belarusun bir hissəsi, bu ərazilərin hamısı böyük Litva knyazlığına daxil olub. O zaman indi 2 milyonluq Litva böyük bir knyazlıq olub zamanında, mən onu bilmirəm. Hə, böyük bir dövlət olub. Bu abidənin əsas özəl xüsusiyyəti nədir? Bu böyük Litva knyazları burada dövlət yaratmaq istəyiblər. Polşadan müstəqil olan, padşah olmaq istəyiblər. Amma knyazlıqdan o yana keçə bilmirlər. Həlçəndir ki, onların ərazisi çox böyük olub. Bax, gördüyün o sahədə, o saray sayılır. Bəli. Orada onlar yaşayırdılar. Bax, bu tərəfi isə, bu tikililəri isə mühafizə məqsədi iləndir. Burada əskərlər yerləşirdi, top yerləri var orada. Bəli, orada müdafiə istehkamları vardı. Görürsən, o bürclərin hamısı müdafiə bürcləri idi. Və bu müdafiə hissəsi ilə o saray hissəsinin arasında su var idi. Ki, əgər düşmənlər gəlib buranı ala bilsələr, keçə bilməsinlər. Çünki çayın səviyyəsi həmin o su olan hissədən üstün idi. Onlar açan kimi o su gəlib oranı tuturdu və keçmək olmurdu. Başa düşdüm və ərazi, dostlar, elə bir bu quru sahə gölün düz ortasında yerləşir və biz bura taxtadan körpü ilə gəldik. Buranın görüntüsü yayda, mən burada yayda olmuşam, yayda tam gözəldir. Hər tərəf yaşıllıq, hər tərəf əsrarəngiz təbiət. Ümumiyyətlə, Trakayda çoxlu göllər var və bu ərazilərdə yaşıllıq olanda, yay olanda çox gözəl mənzərə olur. Görüntüləri təqdim eləyərək tamaşaçılara. İnşallah. Elə qışı da pis deyil, qardaş. Qışı da yaxşıdır, təmiz hava. Yəni gəzinti üçün, əgər qışı sevən, yəni soyuq əgər kompleks deyilsə insanlar üçün, qışda səyahətin də öz ləzzəti var. Səndən bir qonaqlıq xahiş edirəm. Bilsən nə qonaqlığa? Tatarların burada özbəklərin samsısına oxşayan bir təamı var. Bəli. Ətlə və toyuq əti ilə olur. Bir dənə ondan alarsan yeyərik. İnşallah. O Karayimlərindir. Biz orada olanda danışacağıq bu barədə. Karayimlər də türk dilli xalqlardır. Amma dinləri biraz fərqlidir onların. Nə dinidir? Onların dini Yahudi dininə yaxındır. Trakay qəsri 14-15-ci əsrlərdə yaşamış Litvanın böyük knyazı Vitovtun adı ilə bağlıdır. Vitovt və ya Litvaca
Vytautas Vilniusun əsasını qoyan Gediminasın nəvəsi idi. Onun hakimiyyəti illəri Litvanın tarixinə ən qüdrətli və ən böyük əraziləri olan dövrü kimi yazılıb. Vitovtun Krım tatarları, Qızıl Orda türkləri ilə sıx münasibətləri olub. Əmir Teymurla müharibədə məğlub olan Toxtamış Vitovta pənah gətirib. Böyük Litva knyazı dəfələrlə Rusiya ərazilərinə hücum edib, Rus knyazlarını özündən asılı vəziyyətə salıb. Karaimlər Knyaz Vitovtun Krımdan Trakaya dəvət etdiyi daha bir türk dilli etnik qrupdur. Maraqlıdır ki, vaxtilə Litva ərazisində 60-a yaxın məscid olub. İndi onlardan cəmi bir neçəsi fəaliyyət göstərir. Hazırda Litvada 5000-ə qədər tatar yaşayır. Əksəriyyəti təəssüf ki, türk-tatar dilini unudub, amma etnik mədəni xüsusiyyətləri və dinini qoruyub saxlayıblar. Səməd, qalanın içi də möhtəşəmdir. O vaxtı qaldırıcı kran yox, şey yox. Bu necə tikiblər həqiqətən. Və dostlar, bu gördüyünüz hücrələrdir və indi gördüyünüz bu hücrələrdə muzey fəaliyyət göstərir və o zamanın... O vaxtı isə bura kral sarayı idi. Bəli. Çünki əvvəl bura qala olub, müdafiə qalası, istehkam burada tikiblər və təkcə böyük Litva knyazlığının yox, bütün Şərqi Avropanın ən böyük qoruyucu müdafiə qalası olub və buranı heç vaxt düşmənlər ala bilməyiblər. Çünki o göl söhbətinə görə, məncə həm göl söhbətinə görə, həm də çox möhkəm olub, divarları möhkəm olub, ala bilməyib və Gediminasın nəvəsi Vytautas 1410-cu ildə buranı tam tikib başa çatdırandan sonra bura saraya çevrilir. Görürsən, bu ayaqları girmişdik o zallara, otaqlara. Orada onların və onun xanımının otağı yerləşirdi. O böyük zalda isə o səfirləri qəbul edirdi və ondan sonra isə artıq buranın hərbi mövqeyi zəifləməyə başlayır. Çünki Vilnius şəhəri böyüməyə başlayır, əsas əhali ora köçürülür və Traka getdikcə öz əhəmiyyətini olur qəsəbə. Və hazırda bu otaqlarda siz gəlmişsinizsə, bura mütləq baş çəkin, yalnız buranı gəzib getməyin. Otaqlarda tatarlara aid eksponatlar, o dövrə aid alətlər, kitablar. Bəli, o tatarları və karaimləri bura Qaradəniz tərəfdən köçürdüb məhz bu böyük Litva knyazları. Çünki bu insanlar çox sədaqətli idilər və döyüşdə bacarıqlı idilər, müdafiə edirdilər, orduda iştirak edirdilər, əskərlər kimi. Yəni ki, ordusunun da bir hissəsini bu çünki onlar türk idi. Çünki onlar türk idi. Və buradan ayrılıq dostlar və Səməd mənə tövsiyə elədi ki, hava soyuqdur və şokoladla yaxşı azərçay gedər. Ay Səməd, bu şokolad söhbəti nədir, bu bölgənin şokoladı? Şokolad belə şirniyyatdır da, hazırlayırlar. Belə bir şeydir. Yox da ümumiyyətlə şokolad şirniyyatdır. Bəli, onu çay içərkən və yaxud elə belə. Bilirəm. Ya burada onun fabriki var, yoxsa necə? Muzeyi var. Muzeyi var. Şokolad muzeyi var. Orada müxtəlif fiqurlar. Onu da yemək üçündür də o. İstəsən alıb yeyə bilərsən də. Yaxşı. Karaim xalqının nümayəndələrindən birinin restoranındayıq. Karaim xalqı türk dilli xalqdır. Türk dilində danışıblar, türk dilinə yaxın və artıq onların türk dili və onların sayı həddən artıq azdır. Azalmağa da doğru gedir. Az-saylı xalqlardan biridir. Bütün dünyada cəmi 2000 karaim var. Cəmi 2000. Və burada Trakay şəhərində onların sayı cəmi 60 nəfərdir. 60 nəfər yaşayır və İngrida xanım da o nümayəndələrdən biridir. Yaxşı. Bəzi sözlər var, onları bilir. Deyir ki, tam dili əlbəttə bilmir. Siz hansı sözləri bilirsiniz və istifadə edirsiniz? Gün yaxşı, это добрый день. Tan yaxşı, доброе утро. И geç yaxşı, добрый вечер. Gec yaxşı. Gec yaxşı. Bizdə gecün xeyrə. Bir dənə Azərçaydan ver sözü.
Вода сюф. У вас su da. Мень это я. Mən, hə. Белям знаю. Belləm. Beləm. Aha, belləm. İndi xatırlamağa cəhd etdiyiniz sözləri sizin ailədə kimsə istifadə edirdi? Danışırdılar bu dildə? Бабушка разговаривала, но уже больше 30 лет бабушки нету. С родители между собой разговаривали, чтобы мы, дети, не поняли этого языка. Так мы столько и понимали. А когда мало разговариваешь на любом языке, он призабывается. В Тракае летом происходит Караимская школа. Съезжаются даже целого света. Школа это название, но не только молодежь. Конечно, детки собираются, и взрослые, и люди, которым за 70 тоже приезжают, и общение. И вот это отживает тогда наш язык. Это все общение. Bu çox vacibdir. Xüsusilə gənc nəslin öz milli mənsubiyyətini, etnik mədəniyyətini itirməməsi baxımından. Bəs rəqəmlər, sayılar, kərayimcə bilirsiniz? 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 14, 15. Bizlərdəndir ki, maşallah. Вы знаете, когда в Турции, вот я несколько раз была и начинаю говорить по-турецки, так была фраза, и неоднократно, ты говоришь так, как говорит мой дедушка. Потому что это старотюркский язык. Qısa olaraq dininizin tərifini versək, onu necə təsvir edə bilərik? Еврей считается? Нет. Müslim. Нет, караимы это у нас только есть 10 заповедей, больше ничего. Hansı ehkamlardan söhbət gedir? Ну, знаете, 10 заповедей, это в каждом народе не есть, которые не кради, не воруй, не богохульствуй, ничего, да. Вот есть 10 заповедей и все. И все. Вот сейчас мы в вашем меню тоже... Biz sizin restoranın menyusunda bir sıra türk sözləri gördük. Bir yemək bizim yeməyə çox bənzəyir. Картинка была похожа на одну нашу еду, которую наш Фарид тоже выбрал. Sen düşbərə seçmişdin. Biz düşbərə seçdik. Çay içirdik əslində. Суп тутмач? Тутмач. Да? Bu tutmaç kovası. У нас немножко, да, tutmaç и еще... Tutmaç это по-караимски макарон. Baxın, bizdə düşbərə nə formadaydısa, eyni düşbərədir. Biraz iri demək. Bunlarınki biraz iridir amma. Eyni düşbərədir. Birazdan milli onların ətli börəyini də yeyəcəyik. Azərçay. Azərçay hər yerdə bizimlədir. Sağ olsunlar. Bizim xüsusi sponsorumuz. Kıbın xüsusi bir bu peraşkaya oxşur soba peraşkisine və Elmira xanım bundan bişirmişdi. Balaca o samsı adlanır. Orta Asiyada daha çox hazırlanır. Səməd? Mənə İngrida xanım dedi ki, bu yeməyi mütləq əllə yeyin. Bizdə çünki bizim xalqımız bunu əllə yeyib, çəngəl bıçaqdan istifadə eləmir və deyir ki, qabın içindən çıxartma, çünki içində su ola bilər. Özünün suyu ola bilər. Ehtiyatla yeyin. Baxın. Dostlar, Karayim xalqının qonaqpərvərliyinin şahidiyik. Bunları sifariş verməmişdik. Biz bunları verməmişdik sifariş. Tam yəni sizə göstərmək üçün kıbın yeyəcəkdik. Amma burada İngrida xanım dedi ki, bizim bəli bir başqa yeməyimiz də var və hətta onun içində müxtəlif içlikləri olan bir yeməkdir. Kübete, qoyun əti ilə və kübete vişnə ilə. Deməli, bu kübete vaxtı ilə çox uşaqlı ailələr olanda bayram ərəfəsində, bayram stolunda pişirirlərmiş, qoyurlarmış stolun üstünə və onu ailə üzvlərinin sayına görə kəsirlərmiş. Bax, ona görə də dedi ki, indi hal-hazırda sobadan çıxıb mütləq sizi qonaq eləməliyəm.
Dili, folkloru, ənənələri və digər əlamətlərinə görə türk xalqı olan kəraimlər iudaizmə yaxın olan kəraim dininə sitayiş edirlər. Xalqın və dinin adı Sami dillərdən gəlmiş qara sözündən götürülüb. Oxumaq, öyrənmək mənasında. Qardaş nuş olsun. Çox sağ ol sənə də. Biz Azərbaycandayıq və Azərbaycanda da, xaricdə də elə Azərçay içirik və dedik ki, bu məlumatı sizə çatdıraq. Azərçay lotereya eləyir Səməd. Aha, görürəm artıq qutuların da üzərində var, yazılıb bu barədə. Müxtəlif növ çayları alırsınız. 15 oktyabrdan 2022-ci il yanvarın 31-nə qədər bu çayları alırsınız, müxtəlif növlü Azərçayları və lotereyada iştirak hüququ qazanırsınız. Səməd, bax şifrə budur. Aha. 8825-ə ad soyadımı da yazacağam. Hə, orada həmin o mesajda göstərmək lazımdır onların Bəli, hamısını, bütün bu məlumatları. Maşını utsam Onda o maşınla gedərik səyahətə. inşallah. O kimin olacaq, mənim sən? Kimi sürürük də. Bax Səməd, mənə SMS gəldi. Şəbəkə daxili 3 dəqiqə də qazandım və artıq sıra nömrəsi verildi. Bunu da sən göndərərsən. İnşallah. Həm çay içirsən, zövq alırsan, həm də ki, şansını dəyərləndirirsən, necə deyirlər. Təkcə maşın deyil, müxtəlif növ hədiyyələr var. Çox gözəl. İlin qazananı sən ol. Azərçay, doğma çay. Bayaq qalada danışdığımız şokolad muzeyi. Baxın, burada gördüyünüz hər şey şokoladdandır. Bir ən dişliyim. Allah hafif dadlıdır. Və indi sən artıq eksponata ziyan vurdun. Həqiqətən. Buna görə indi çıxanda cərimə Də. edəcəklər. Hər tərəf video kameradır. Çox maraqlı bir yerdir. Gəlsəniz, dəqiq uşaqlığınızı yadınıza salacaqsınız. Uşaqla gəlsəniz, uşaq buradan çıxmayacaq. Həqiqi şokoladıydı. Hə. Burada olan bütün eksponatlar, bütün sərgidə nümayiş etdirilən bütün bu əşyalar hamısı şokoladdandır. İdeya kimindir? Yəni Çox maraqlıdır. Müdiri tapa bilmirik ki, ondan soruşaq. Bura həm də bunun qarşısında bir restoran da var, kafe də var. Ancaq çox gözəl, nəfis işlənib, tərtibat əladır. Burada pişiklər, heyvanlar, hətta orada bir leopard da var. Çox maraqlı bir yerdir. Trakaya yayda inşallah gəlsəniz, mütləq bu muzeyə də baş çəkin. Narahat olma, yayda ərimir bura. Belə qalır. Trakaydan çıxıb yenidən Vilniusə dönürük. Şəhərin əsas görməli yerini az qala unutmuşduq. Gəlirik Gediminas qülləsinə. Dostlar, 1 avro verdik funkliyora və Gediminas qalasına doğru irəliləyirik. Siz bura həm funklyorla vasitəsilə, həm də piyada formada qalxa bilərsiniz. Mən dedim ki, gəl piyada qalxaq, həm də rahatdır da qəşəng. Qardaş, qar yağır, 4-5 dərəcə şaxta var. Və bir şey deyim ki, bu qala haqqında maraqlı əfsanə var. Bu haqqda danışacağıq. Amma şəhərin panoramını, bütün görünüşünü, gözəl görünüşünü bax bu qala vasitəsilə izləyə bilərsiniz. Hardan? Buradan. Buradan izləyib də gedə bilərsiniz. Sonra qalxmaq lazım deyil. Əla. Əlbəttə bir zarafatdır. Vilniusun qədim hissəsi ilə tanışlığı adətən Gediminas qülləsindən başlayırlar. Gediminas qülləsi şəhərin müdafiə qalasının büclərindən günümüzədək gəlib çatmış hissəsidir. Rəsmi sənədlərə görə 13-14-cü əsrlərdə burada müdafiə istehkamı qurulmuşdu. İndi kərpicdən tikilmiş bu 8 güşəli qüllə təkcə Vilniusun deyil, bütün Litvanın rəmzi sayılır. Gediminas qalasına gəlib çatdıq. Hündürlüyə qalxdıqca havanın temperaturu həqiqətən çox soyudur. Səməd şəhərin panoramını izləyir, çünki
Buradan şəhər əlinizin içindəki kimi görünür. Gediminas Trakayda yaşayıb, o vaxtın şahı olub. Knyaz olub. Knyaz olub, şah deyirəm də indi. Və buralığa ova gəlib. Burada sıx meşəlik olub və Tbilisi o vaxt demişdiniz, Tbilisinin yaranma hekayəsi. Yuxu görür, Tbilis, isti su deməyi anlamına gəlir və bura gəlir yuxuda qurd görür. Və görür o qurda ox atır, canavara atır və canavara heç nə olmur və kahinə danışır ki, ay kahin, mən belə bir yuxu görmüşəm, bu nə deməkdir? O da yazır, deyir ki, bu bir əfsanətdir də. Hə, sən burada bir qala salmalısan, o alınmaz qala deməkdir və ona atılan... Canavar alınmaz qala anlamına gəlir və onun şöhrəti hər tərəfə yayılacaq. Burada sən mütləq şəhər salacaqsan və şəhərin şöhrəti bütün dünyaya səs salacaq. Şəhər ondan sonra tanınmağa başlayır və Gediminas deməli knyazlığın, Litva knyazlığının paytaxtını da bu Vilna şəhərinə keçirir. Niyə Vilnius? Çayın adından? Çayın adından gedir, bəli. Və indi bu qala görürsünüz, hörmətli tamaşaçılar, şəhərin üzərində belə bir 3 mərtəbə deyə bilərik. Özü ümumiyyətlə dəniz səviyyəsinə 160 metr yüksəklikdədir və həmişə üzərində görürsünüz Litva bayrağı. Əvvəl taxtadan olub, bəli. Bunun bir rəmzi mənası da var. Çünki hətta Sovet hakimiyyəti illərində ilk dəfə 1988-ci ildə buradakı azadlıq hərəkatı Saudis üzərində müharibədən əvvəlki 3 rəngli bayrağı qaldırmışdı. Amma əlbəttə bu bayraq qadağan idi. Necə bizim 3 rəngli bayrağımız qadağan olunduğu kimi. Amma o vaxtda artıq heç nə deyə bilmirdilər. Çünki Litva xalqının azadlıq ruhu, azad olmaq istəyi, müstəqillik olmaq istəyi həddən artıq güclüdür. Və SSR-dən ilk çıxan dövlətlərdən biridir Litva. Dostlar, bəlkə də qış aylarında görüntüdə o qədər də bariz, açıq şəkildə görünmür. Amma yazda və yayda bura gəlsəniz görərsiniz ki, bax, bütün bu ərazi yaşıllıqdan ibarətdir. Ümumiyyətlə, Vilnius şəhərinin 70% meşələr, parklar, yaşıllıqdır. Payızda da gələ bilərsiniz. Payızda da Kiyevin o gözəlliyin xatırladır. Payızın o xəzanı bu şəhərdə hiss eləyə bilərsiniz. Və bir şey də deyim, urbanistikadan danışmadıq, şəhər nəqliyyatından. Bu şəhərdə metro yoxdur. Metro ona görə yoxdur ki, burada Sovet dövründə əhali az olub, elə indi də azdır əhali. Adətən Sovetdə metronu nə vaxt tikirdilər? 3 milyondan çox olub. Yox, 1 milyona çatanda başlayırdılar metro tikintisi haqqında düşünməyə, metro tikməyə. Burada isə metro yoxdur, amma buna baxmayaraq burada trolleybus qalıb. Çox maraqlı. Tramvay da yoxdur. Tramvay da yoxdur, amma trolleybusu saxlayıblar. Halbuki sökə bilərdilər və ondan imtina ediblər. Amma nəyə görə imtina eləsinlər ki? Yaşıl enerjidir. Özün görürsən burada bütün rentekar maşınlar əsasən elektrik maşınlarıdır. Belə dostlar, yəni bura gəlmişsə ya avtobusdan, ya trolleybusdan, ya da taksidən istifadə edə biləcəksiniz. Litvalılar deyir, biz 20-ci əsrdə 3 dəfə işğal olunmuşuq. Birinci dəfə 1940-cı ildə Sovet İttifaqı və Almaniya arasında 1939-cu il avqustun 23-də Molotov-Ribbentrop sazişinə əlavə gizli protokolların şərtlərinə əsasən Baltikyanı ölkələrin ərazisi SSR-nin təsir dairəsinə düşdü. Bundan sonra Sovet qoşunları Litvaya daxil oldular və burada Sovet Respublikası yaratdılar. Daha sonra 1941-ci ildə Almaniya SSR ilə müharibəyə başladı və ilk işğal olunan ərazilərdən biri Litva oldu. Bu isə artıq ikinci işğal idi. 1944-cü ilin iyununda Sovet qoşunları Litva ərazisindəki faşist ordusunu darmadağın etdi və Litva yenidən SSR ərazisinə qatıldı. Bu isə üçüncü işğaldır. Ancaq müstəqil olmaq arzusu Litva xalqını Sovet dövründə də tərk etməyib. Litva Milli Azadlıq Hərəkatının daha mütəşəkkil dalğası Qarbaçovun səriştəsiz rəhbərliyi dövrünə təsadüf etdi. Litva Sovet Respublikaları arasında SSR-dən çıxmağı tələb edən ilk ölkə oldu.
bu 15 respublika arasında və 1990-cı il martın 15-də Litva parlamenti SSR konstitusiyasının ölkədə, respublikada qüvvədən düşdüyünü və Litvanın dövlət müstəqilliyinin bərpası haqqında akt qəbul etdi. Əlbəttə, belə qərarlar Moskvada Sovet rəhbərliyində narahatlıqla qarşılanırdı və dəfələrlə cəhdlər olmuşdu ki, Litvanı yenidən Sovetə qaytarsınlar. Ancaq faktiki olaraq 90-cı ilin martından bu ölkə artıq özünü Sovetdən kənar görürdü. Sovet rəhbərliyi Litvanın müstəqil olmaq istəyinə qarşı qəti yox dedi. Litva ərazisində SSR konstitusiyasını bərpa etmək adı ilə bu respublikaya desant və alfa qrupu yeridildi. Və yanvar hadisələri deyəndə Litvada məhz 13 yanvar 1991-ci il hadisələri yada düşür. Tarixdə də bu cür gedir Litva tarixində. Bizim yanvar hadisələrinə bənzər hadisələr baş verdi, amma miqyası bir qədər kiçik oldu. Sovet desant qoşunları alfa xüsusi təyinatlı qrupun köməyi ilə parlamenti və televiziya binasını ələ keçirməyə cəhd etdi, amma insanlar buna etiraz elədilər və nəticədə 14 nəfər dinc insan həlak oldu. Daha sonra isə Sovet qoşunları artıq parlamenti ələ keçirməyə heç cəhd belə etmədilər. Burada isə həmin o insanların görürsünüz adları və familiyaları qeyd olunur. Gördüyünüz bu portretlər 1991-ci il yanvarın 13-də Litvanın paytaxtı Vilnius şəhərində televiziyanı ələ keçirmək istəyən Sovet qoşunları ilə dinc əhali arasında yaranmış qarşıdurma nəticəsində həlak olan insanların şəkilləridir. 14 nəfər olub orada, daha doğrusu qurbanların sayı 15 idi, bir nəfər isə SSR qoşunlarının alfa xüsusi qrupunun nümayəndəsi idi. Görürsünüz, bax bu 14 nəfər bu televiziya ətrafında baş verən hadisələrdə həlak olmuşdur. Hazırda Litva Avropa Birliyi və NATO-nun üzvüdür. Ölkə Şengen sazişinə qoşulub, Avrozonaya daxil olub. Son illərdə Avropa Birliyi ölkə iqtisadiyyatında struktur islahatlarının aparılması üçün Litvaya milyardlarla kredit və qrant ayırıb. Litva xüsusilə informasiya texnologiyaları sahəsində uğurla inkişaf edir. İldən ilə daha çox xarici tələbə təhsil almaq üçün bu ölkəyə gəlir. Onların arasında bizim soydaşlarımız da var. Vüqar, necə oldu ki, bura gəlməyə qərar verdin? Səməd bəy, mən marketinq, kommunikasiya, PR sahəsində çalışırdım Azərbaycanda. Son magistrimdən də artıq 10 ildən çox vaxt keçmişdi. Amma hiss edirdim ki, dünya dəyişib, texnologiyalar dəyişib, yeni trendlər var bu sahədə və bunu nəzəri cəhətdən də öyrənməyə ehtiyac var. Peşəkar təhsil müəssisəsində, böyük təhsil müəssisəsində və araşdırdım, bir neçə universitet seçdim. Sənədlərimi verdim, imtahan verdim onlayn formada. Arasından 3-ünə qəbul olmuşdum və son təhlildən sonra Vilnius Universitetini seçməli oldum. Çünki adətən böyük Londona gedirlər, Amerikaya, İtaliyaya və Vilnius bir elm təhsil mərkəzi kimi özünü çoxdan təsdiq edib. Bəli, əlbəttə ki, Amerika və Britaniya təhsil sahəsində ənlərdəndirlər. Amma həm təhsilin səviyyəsinə görə, universitetlərin reytinqinə görə, həmçinin də ödənişə görə ən yaxşı seçimlərdən biridir deyə bilərəm Baltika ölkələri və bura texnologiya baxımından da inkişaf edib. Latviyası, Litvası, Estoniyası. Biz bilirik ki, məsəl üçün Estoniya web texnologiyalar, IT texnologiyalar tamamilə doğrudur. Bəs Litva necə? Eyni dərəcədə bu üç ölkə eyni formada demək olar inkişaf edir və hətta şirkətlər yarananda da bugün Litvanın, Estoniyanın və yaxud da ki, Latviyanın şirkətləri əvvəl lokal dediyimiz öz ölkəsində yoxlayır şirkətin üstünlüklərini, mənfilərini test edir. Daha sonra Pribaltikada test edir. Əgər Pribaltikada hər üç ölkədə uğur qazanırsa, rahatlıqla beynəlxalq səviyyəyə çıxır və bütünlüklə də tamamilə əsasən IT proqramlaşdırmaya
hesablanmış, kökündə proqramlaşdırma və sadə həllər, müasir həllər olan bütün texnologiyalar sahəsində, yəni hər sektorda özlərini yoxlayırlar və hər sektorda bu gün dünyanın istifadə elədiyi, güvəndiyi şirkətləri təqdim eləyiblər. Ən məşhurları Skype-dır, Bolt-dur, Nord-dur. Bunlar hamısı Baltikyan ölkələri. Bəli. Bəs adi məişətdə, gündəlik həyatda bax rəqəmsallaşma nə dərəcədədir? Yəni məişətdən nümunə çəkərkən onu deyə bilərəm ki, burada hətta bəzi marketlər, bəzi kafelər yalnız məsələn onlayn ödəniş qəbul eləyir. Kəş ödəniş qəbul eləmirlər. Burada yəni o baxımdan digitala çox meyillidirlər. Xidmətlər, dayanacaqla bağlı xidmətləri, avtobusla bağlı xidmətləri digitaldan baxırlar, hansı dayanacaqdadır, hardadır avtobus, onlayn izləyirlər. Bu ölkənin ümumdaxili məhsulu son 30 ildə 5 dəfə artıb, təsəvvür edin. Avropa Birliyinə qoşulublar, böyük oradan qrantlar alıblar, NATO-nun üzvüdülər, sonra Avropa Birliyinin üzvüdülər, Şengen zonasıdırlar. Amma əhali arasında sürətlə azalma gedir. Bax, belə bir faktor, belə bir onların bir problemləri də var. Əhalinin azalması məsələsi məncə Avropa Birliyi ölkələrinin ümumi bir problemidir. Hələ ki deyəsən bəla kimi baxmırlar, amma pensiya zamanı bu bəlaya çevrilə bilir. Çünki gənc nəsil azdır və həmin yaşlı nəslin pensiyasını ödəmək üçün bunlar daha çox işləməli, daha çox vergi verməlidirlər və ona görə etirazları da olur gənclərin bununla bağlı. Buranın əhalisinin azalmasının digər səbəbləri isə, məsələn, bizim kimi ölkələrdən ola bilsin işləməyə bura gəlirlər. Bunların özləri isə daha peşəkarları, daha özlərini high level hesab edənlər isə Skandinav ölkələrinə gedirlər. Buradan da belə deyək, beyin axını demək ki, orada maaş buradan yüksəkdir, deyilmi? Yüksəkdir, buradan çox yüksəkdir, bəli. Orada maaş buradan çox yüksəkdir. Aydındır Vüqar, çox sağ ol, uğurlar sənə təhsilində. Mən təşəkkür edirəm, xoş bir görüş oldu sizinlə, xoş gəlmisiniz. Tələbələr arasında təhsilini başa vurduqdan sonra Vilniusda qalıb işləyənlər də az deyil. Gəldiyim məkan Ocaq evi adlanır. Orada Ocaq adı varsa Azərbaycanlı olmalıdır. Rəşid, xoş gördük. Xoş gəlmisiniz. Necəsiz? Çox sağ olun. Siz necəsiz? Mən onu Fəriddir. Şad oldum sizi tanımağıma. Çox Gəzən Bilər proqramının hazırlayırıq Litvadan və sizin belə bir məkanı burada işlətməyinizi eşitdik dostumuz Elvindən və dedi ki, baş çəkək və mən orada Azərçayı gördüm. Bizim çayı təqdim edirsiniz. Sonra bizim yeməklərdən nə var menyuda? Bizim yeməklərdən bizdə menyuda kükü var, bizdə qutablar var. Burada baxa bilərsiniz, mal əti də var. Göy qutabı var. Ayrandır. Neçə ildir buranı işlədirsiniz? Buranı mən 1 ildir işlədirəm. Neçə ildir ümumi Litvadasınız? Ümumilikdə mən 6 ildir Litvadayam. Amma burada mən əvvəl işçi kimi başlamışam işləməyə. Həyat hekayəsi, hə. Ən sıfırdan başlamışam yəni. Sonra həyat elə gətirdi ki, arzularıma çata bildim və buranı aldım. Almısınız buna, maşallah, maşallah. Çox sağ olun. Və burada bunların milli mətbəxi ilə bərabər öz mətbəximizi də təqdim edirsiniz və Litvalılar mənə maraqlıdır. Bizim hansı yeməkləri Litvalılar ümumiyyətlə həmişə məndən maraqlanırlar Azərbaycan mətbəxi haqqında. Uzaq deyil də Azərbaycanlılar onları. Çünki əvvəl Sovet dövründə bir yaşamışlar və bilirlər. Xeyr, uzaq deyil. Onların çoxu Bakıda olub Sovet vaxtında, hətta indi belə getmək istəyirlər. Mən milli mətbəximizi təqdim edirəm, onlara heyran qalırlar. Burada Azərbaycanlı aşpaz var? Xeyr, yoxdur hələ ki, var idi əvvəl. Hə, indi kim hazırlayır? İndi özüm hazırlayıram. Aşpazlığı da bacarırsan. Mən özüm elə aşpazam. Yəni aşpaz işləyib sonra almışam buranı. Ha, burada aşpazlıqdan başlayıb yavaş görürsünüz. Burada aşpaz köməkçisi kimi başlamışam. Sonra aşpaz, sonra müdür. Aşpaz, bəli. İş həmişə var. Məsələn, Azərbaycanlıların istedadı hər yerdə öz sözünü deyir və zəhmət olmasa kükü hazırlayardı mənim üçün. Bir dənə də Azərçay. Problem yoxdur. Təşəkkür edirəm. Sağ olun. Rəşid, burada göy-göyərti tapa bilirsən, şüyüd, kişniş, soğan. Burada düzə əvvəllər o qədər də asan tapılmırdı, indi amma hər şey rahat tapmaq olur. Var, hamısı var. Bəli. O zaman özün hansı bölgədənsən? Mən özüm əslən Kürdəmirdə doğulmuşam. Kürdəmirdən? Bəli. Bakı Dövlət Universitetində 2 il oxumuşam, sonra elə gətirdi ki, oradan çıxmalı oldum. Burada təhsil aldınız? Gəldim, burada başladım təhsil almağa. Ay Allah, uğurlar, başlayaq. Açından öldüm. Bizdə göyərtilərdən kişniş, şüyüd, ispanaq, bir də göy soğandır. Başla qardaş, pişir.
fərqli hazırladım, gördün. Aha, çünki bizdə ocaq olduğuna görə çalıb vursan quruyur yumurtası. Çörək də burada pişdi. Bəli, çörək. Təşəkkür edirəm. Nuş olsun. Uğurlar sizə. Həmişə siz gələsiniz. Sağ olun. Litva dilində küküyə nə deyirlər? Litva dilində biz kuku deyirik. Kuku. İki hərf olmadığı üçün bunlar biraz çətin deyəcək. Kuku. Nuş olsun. Litva səyahətimiz yavaş-yavaş sona yetir. Bəli, artıq görürsünüz, Kaunas Litvanın böyük şəhərlərindən biri Kaunasın hava limanındayıq. Buradan yolumuz daha şimaladır. Finlandiya, Laplandiya, soyuq diyarlar, üstü ürəklər. Bəli, biz gedirik Şaxta babanın yanına. Getdik. Daha bir proqramımız başa çatdı. Yenə də hardasa görüşərik. Nəzəriniz, gözünüz bizdə olsun. Bizim maraqlı yeni il səyahətinə tamaşa edin. Dostlar, gəlib çatdığımız yer möhtəşəmdir. Görünməmiş soyuqlar var Laplandiyada. Çox gəzən bilər! Mən ölkədən ölkəyə keçmişdim qardaş, qütbdən qütbə keçməmişdim. Bu məktubların hamısı Bakıdan gəlir. Azerbaycan yeni ilin en mübarek. Sağ ol ay baba.